Rusiya-Ukrayna müharibəsi davam edir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə, ölkənin şərqində əks hücum əməliyyatlarını davam etdirən ordu birləşmələri bəzi məntəqələri azad edib. Avdiyevka yaxınlığında etki verən Rusiya qoşunları mövqeylərini tərk etməli olub. Rusiyalı hərbiçilərin Baxmut, Liman və Kupyansk istiqamətindəki hücumları isə uğursuz olub. Onların Berdyansk cəbhəsində itirilən ərazilərə nəzarəti bərpa eləmək cəhdi nəticəsiz qalıb. Bu arada Rusiya Müdafiə Nazirliyi Kerç boğazında dəniz və hava nəqliyyatının hərəkətini məhdudlaşdırıb.